Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış yazıcı, şair, jurnalist Anar Vəzirovlu açıqlamasında bu verilişlərə olan tənqidin yersiz olduğundan giləylənib. Ekspert insanların başını qatması üçün bu cür layihələrin vaxtının uzadılmasının lazım olduğunu da vurğulayıb. Çox qəribədir, həmin verilişlərin efir vaxtı qısalsın deyirlər. Mən deyərdim ki, 3 saat azdır, qoy 10 saat olsun. Niyə? Çünki o bəzi adamlar küçədə onu bunu güdür, baxır ki, görəsən kim haradan kiminlə gəlir, nə iş görür. Onlar elə televizorun qabağında oturub bu verilişlərə baxsa daha yaxşıdır. Belələrinin bu işlərdən uzaqlaşması üçün başlarını qatmaq lazımdır. Bizim cəmaat da qınanılası adamlardır. Verilişləri izləmədiklərini deyib tənqid etsələr də yalan danışırlar. Başlayırlar ki, Zaur belə getdi, Xoşqədəm belə gəldi. Bütün bunları yalandan edirlər.